Bakıda tramvay xətti 1924-2004-cü illərdə olub. Şəhər meri Hacıbalı Abıtalıbov 2004-cü ildə deyirdi ki, tramvayların gündəlik enerji istismarı baha başa gəlir və tramvaylardan sərnişinlər az istifadə edirlər. Tramvay yollarını sökərək həmin ərazilərdə kommersiya obyektləri, digər təyinatlı binalar tikdilər. O vaxt ki, şəhər meri Abıtalıbovun bu qərarından 5 il sonra, 2012-ci ilin fevralında Azərbaycan hökuməti Bakıda tramvay xəttinin bərpa ediləcəyini açıqlayıb. Azərbaycanda tramvay parkının da aqibətini hələ 14 il əvvəl məmurlar müəyyənləşdirmişdi. Belə ki, tramvay parkı yerləşən ərazidə sabiq nəqliyyat naziri Ziya Məmmədov hündür mərtəbəli bina tikdirib. Həmin dövrdə nazirlikdə çalışan əməkdaşlardan biri də Azadlıq Radiosuna Bakı meri Hacıbalı Abıtalıbov həmin ərazini 2 milyon dollara keçmiş İqtisadi İnkişaf Naziri Fərhad Əliyevə satdığını demişdi. Lakin məlumatı təsdiqləmək üçün sözü gedən şəxslərlə əlaqə yaratmaq cəhdlərimiz boşa çıxıb.